Maç sonrası mətbuatlarınızı xoş gəlmişsiniz. Oyunun ağlı fikirlərini bildirmək üçün Xəzər Həkim baş məşqçisi Yunus Hüseynov söz verir. Buyurun İsmail. Demək bu günləri oyunda çalışırdıq ki, qələbə qazanaq. Bugünkü oyunda qələbə qazandıq. Uşaqları təbrik edirəm. Amma həddin artıq ağır keçdi. Biz keçən oyunda Qəbələrlə oyunda ağır məğlubiyyətlə üzləşmişdik. Ona görə də uşaqlarda psixoloji cəhətdən gərginlik var idi. Biz bu barədə çox oturduq, danışdıq. Yəni ki, Qəbələrlə oyun barədə. Ondan sonra da bizim əsas məqsədimiz o idi ki, bugünkü oyunda qələbə qazanmaq və azar komandasını oturub analiz elədik. Mənim elə gəlir ki, düzgün analiz eləmişik həmin oyunu və bugünkü oyunda da qələbə qazandıq. Azar komandasına da qarşıdakı oyunda uğurlar arzu edirəm. Bizi də qarşıda ağır oyunlar gözləyir. Bizim demək olar ki, bütün oyunlarımız çətin olacaqdır. Bu qədər. Uşaqlar təbii ki, edilən vuruşlar qələbə qazandılar. Birinci hissədə düzdür. O qədər də komandanın oyunu xoşuma gəlmədi, amma ikinci hissədə komandanın oyundan razı qaldım. Yəni ki, ikinci hissənin 10 dəqiqəsindən sonra. Bu qədər. Oldu, sağ olun. Sağ olun.